Elektron hökumətin inkişafı və rəqəmsal hökumətə keçidlə bağlı tədbirlər haqqında Prezidentin fərmanının icrasına uyğun olaraq elektron idarəetmə sisteminin tətbiq olunması, Səbail rayonunun sakinlərinin məmnuniyyətinin yüksəldilməsi və dövlət idarəetmə orqanları ilə vətəndaşlar arasındakı münasibətlərin mütərəqqi inkişafı, dövlət orqanlarının fəaliyyətində səmərənin artırılması məqsədi ilə Səbail rayon icra hakimiyyəti tərəfindən tamamilə yeni web mobil interfeysə malik elektron e-Səbail platforması hazırlanıb. Sakinlər bu sistem vasitəsilə mövcud problemlərin həlli üçün rayon icra hakimiyyətinin rəhbərliyi ilə onlayn qaydada fikir mübadiləsi aparıb, dövlət qurumları tərəfindən verilmiş məlumatlarla tanış olub, xidmətlərə elektron qaydada müraciət edib, e-arayışlar və digər sənədləri əldə etmək üçün yararlana biləcəklər. Bu layihənin elektron platformanın mobil əlavələri də hazırlanmışdır. Həm Android, həm iOS sistemləri üçün və vətəndaşlar, Səbail rayon sakinləri ödənişsiz əsaslarla bunu əldə edə bilərlər. Layihənin digər özəlliyi ondan ibarətdir ki, layihədə sosial bölmədə qeydiyyat aparmaqla sakinlər vakansiyalar, təqdim olunan vakansiyalar əsasında iş yerləri də əldə edə bilirlər. Və düşünürük ki, bu sosial təminatın yaxşılaşdırılması ilə bağlı növbəti bir addım olacaqdır. Bununla yanaşı qeyd edək ki, elektron xəritə vasitəsilə rayon ərazisində olan bütün binaları haqqında ətraflı məlumatları əldə etmək mümkündür. Həmçinin turistləri də yaddan çıxmayıb. Turistlər üçün də Səbail rayonu ərazisində turizm nümayiş obyektləri, mədəniyyət abidələri, turistləri maraqlandıracaq bütün məlumatlar əldə edə bilərlər və yer gəlmişkən deyim ki, yaxın günlərdə həmin elektron platformanın rus və ingilis dilləri də istifadəyə veriləcəkdir. Daimi mobil qurğular, smartfon və planşet istifadəçilərinin də bu platformadan istifadəsi nəzərə alınıb.